Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Zabrak Məhəmmədli yolunda, yola çox yaxın, iki sot torpağın içində yerləşən Kupçalı bu evi sizə təqdim edirəm. Əzizlərim, evimiz yaşayışlı evdir, çox gözəl evdir, kürsülüdür. Buyurun evimizlə tanış olun. Əzizlərim, bu evimizin giriş hissəsidir. Bura qonaq otağı. Bura mətbəx. Bura bir yataq otağı. Burada ikinci yataq otağı. Bura sanuzel. Əzizlərim, evimizin qiyməti 75.000 manatdır. Sənəti kupçadır. Real alıcı üçün endirim evi tərəfindən olacaq.